Hörmətli müəllimlərimiz, mən bu günlər sizə o ev tapşırığını izah eləyəcəm. 40-dan başlayır sualımız. Sonu q ilə bitən isimlər hallandığıda hansı hallarda q-ğ əvəzlənməsi baş vermir? Biz öyrənmişik ki, bu fonetika dərsinə q-ğ əvəzlənməsi sait gələndə q-ğ-ya keçir. Samit gələndə isə keçmir. Mənə də deyir ki, baş verməsin. Deməli q-ğ-ya o zaman keçmir ki, samit gələndə. Samitlə gələn şəkilçimiz yerlik aldı, dadə. Bir də çıxışlıq aldı, dandər. Ona görə cavabımız 4 5 babadır. 41-ci suala baxaq. Cümlələrin hansında dadə yerlik hal şəkilçisidir? Həm sizə biz şey deyirik, dadə ümumiyyətlə istəyirsiz bura yazım. Dadə şəkilçisi, bir yerlik hal var. Dadə şəkilçisi həm əd dadə ümumiyyətlə həm ədat var, dadə həm də ki bağlayıcı var. Ədatla bağlayıcı ayrı yazılır. Şəkilçidirsə, yerlik hal şəkilçisidirsə sözə bitişik yazılır. İndi bir şey deyim. E, sözə bitişik yazılır, mənim yerlik hal hissədir. Bunu necə taparam? Yerlik hal sualları hansılar idi? Kimdə, nədə, harada. Mən kimdə, nədə, harada sualına cavab verəcək? Mənim o, əgər yerlik haldsa. Baxaq, adı belədir. Mən də bu gün səninlə getmək istəyirəm. Nə edirəm? İstəyirəm. Kim istəyir? Mən. Burda mən mübtəda, yəni mən də demək bağlayıcıdır. Şəkilçiləs idi, yəni yerlik hal olsaydı. Bu kimdə sualına cavab verəcəydi? Axı yerlik hal kimdə, nədə, haradadır? Burda məndə bu gün səninlə getmək istəyirəm. Kim getmək istəyir? Mən. Kimdə demədi. Demək burda dadə bağlayıcıdır. A gedir. B-yə baxaq. 1 deyil, 5 deyil. Onlar həyatda Ə, nədə həyatda? Nədə sualım verdi mi? Nədə sualı yerlik alın sualıdır. Hə, demək burda bağlayıcıdır. E, Bağlayıcıda deyirəm yerlik aldı. Cavabımız B. Niyə C deyil? Bəlkə bu yerlərə bir də gəlmədim. Bir dəyə sual verirəm. Bir də gəlmədim. Nə vaxt? Bir də. Nə vaxt axı yerlik alın sualı deyil. Demək burda dadə yerlik al deyil. Zərf düzəldən şəkilçidir. Ona görə C-də gedər tətə. Sözdən düzgün istifadə olunanda məna da aydın olur. Nə vaxt məna aydın olur? İstifadə olunanda. Nə vaxt sualına cavab verir? Ax yerlik hal kimdən, nədə, hara da sualına cavab verməli idi. Nə vaxt deyil? Deməli burada dadə də yerlik hal deyil. Burada feili bağlamadı. Qarabağda öyrənəcəyik. Yeyət, mən onu gündə görürəm. Hə, gündə görürəm. Nə vaxt görürəm onu? Gündə, yəni hər gün deməkdir. Nə vaxt sualına cavab verir? Demək, burada da zərf düzəldən şəkilçidir. Yəni cavabımız B idi. Data da həm zərf düzəldən şəkilçi də var, həm də yerlik hal da var. Yerlik halın sualına cavab verəcəksə yerlik haldır. 42-ci suala baxırıq. Qeyri-müəyyən yəli halda olan isim hansı cümlədədir? Söhbət ismindən gedir. Birdə bəxtin qarası heç kəsə nəsib olmasın. Bəxtin qarası, bəxtin yiyəlik aldı, müəyyən yiyəlik aldı. 1 gedər, mənə qeyrə müəyyən isir. 2, başqasının əyibini görüb, əz əyibindən əl çəkən adam nə xoşbəxtdir. Öz əyibi, özünün əyibi. Hə, özünün yiyəlik aldadı, qeyrə müəyyən yiyəlik aldadı. Amma ona görə götürmürəm ki, sualda məndən ism isir, öz əvəzlik idi. Buna görə 2-də gedər. 3-də Bizisxan əzən torpaq həsrətidir. Torpaq həsrəti torpağın həsrəti deməkdir. Torpağın yəliyalda da, qeyriməyyən yəliyalda və isimdir. Ona görə 3-ü götürərəm. 4 dənə cənnət anaların ayaqları altındadır. Anaların ayaqları ayaqlarının altı belə olmalıdır. Ayaqlarının altı. Ayaqları sözü qeyriməyyən yəliyalda da 4-ü də götürərəm. 3 4 olan variantım cavab. A. 5-də yazıcı əsərinin yenicə tamamlamışdır. Kim yazıcı? Burada yiyəlik hal deyil. E, yəni bu yazıcı sadəcə adlıq haldadır. 5-ə baxırıq, 5 içini. 43-ə baxırıq. Altından xətt çəkilmiş sözlərdən ikisi adlıq haldadır. Əmim bu gün qaydadaca. Mənim əmim. Əmi sözün köküdür. M Mə mənsubiyyətdir. Mənim əmim. Heç bir hal yoxdur. Sərf mənsubiyyət şəkilçisidirsə bu adlıq hal götürülür. Biri götürürəm. Xalq şairi şöhrət və titul üçün çalışmamaldır. Xalq şairi xalqın şairi. Yəli aldı. 2 çıxar. Vasif yaxşı tələbədir. Tələbə sözün köküdür. Dır-dır şəxs şəkilçisidir. Heç bir yoxdur şəkilçisi. Yəni heç bir alın şəkilçisi yoxdusa, sadəcə təkçi -tək şəxs şəkilçisi varsa bunu adlı xalq götürürük. 1-nə 3 cavabımız A-dır. 4 niyə deyil? Material topladılar, materialını topladılar. Təhsilli aldadır. Dünya bizim hamımızındır. Hami sözün kökü ımız, hami sözün kökü də mız mənsubiyyətdir. Mənsubiyyətdən sonra gələn ın iyyəlik halıdır şəxsdir. Yəni burada iyyəlik halı var, ona görə 5 də deyildi. Cavabımız 3-nə 4 idi. Yox, 3-nə 4 nədir? 1-nə 3 idi. Sonra 44-ə baxırıq. Hansı cərgədə altından xəçəkimi sözlərin hər ikisi təsili haldadır? Bu sınağın sualıdır. A da elə cavab. C Seyran göyərcin gördümü dayanacaq. Gözlərini göyəz illəyib duracaq. Seyran göyərcini gördümü, göyərcini təsilli yaldadı. Dayanacaq. Gözlərini sözündə sizə demişdim, iki dəyi varsa 100% biri məsulət, biri təsilli yaldadı. Baxaq, göz sözün kökü. Lar ləcəm gözləri, yəni Seyranın gözləri, onun gözləri birinci i mənsubiyyətdir, n bitişdiricidir, obri təsirlik haldadır. Deməli cavabımız A-dır. B niyə deyil? Bir azdan avtobus gələcək, uşaqlar yola düşəcək. Amma burada avtobusu gələcək demək olunmur. Desəs bilə avtobusu gələcək. Onun avtobusu mənsubiyyət halı və mənsubiyyət də adlı hal salır. Ona görə B deyildi. C-də şahinin modeli yarışda birinci yer tutur. Şahinin modeli, şahinin yəliyal modeli sözündə i mənsubiyyətdir, mənsubiyyət adlı xəssayildir. C-də gedərdi. Ayaqları sözünə baxmadı. Onun ayaqları sözünə baxmadı. ı mənsubiyyətdir, adlıqı asayildir. Çamadanı yerə qoydu. Hə, çamadanı təhsili haldadır. Onun çamadanı yerə qoydu deyə bilmirəm. Təhsili haldadır. Amma hər ikisi deyir. Burda biri mənsubiyyətli adlıq halda, biri təsirlik haldadır. Ona görə də olmazdır. Y də gözünü açanda gördü ki, dostları ətrafında dayanıb. Gözünün sözündə iki deyi var. Hə, birincisi mənsubiyyət, ikincisi təsirlilikdir. O, yəni öz gözünüdürlər. Ü mənsubiyyət, o biri təsirlilikdir. Amma dostları sözü mənsubiyyətdir. Çünki dostları ətrafında dayanır. Yəni onun dostları, özünün dostları. İ mənsubiyyətli, mənsubiyyət də adlıq haldır. Burda da bir sözüm təhsili aldadı. Ona görə e olmazdı. 45-ci suala baxaq. Hansı nümunələrdə altından xəçəkilmiş isimlər yəli haldadır? Nağılların çox maraqlı idi, baba. Nağılların, sənin nağılların, sənin artıra bilərəm. Demək ki, bu mənsubiyyət şəkilcisidir. Mənsubiyyət də adlıq hal sayılır. Bir gedər Şəklin arxasında yazı var idi. Şəklin arxası. Şəklin yiyəlik aldı. Çünki arxası sözündə s mənsubiyyət varmı? Mənsubiyyətdən qabaq yiyəlik hal gəlir. Şəklin arxasında. Yiyəlik aldı. 2-ni götürürəm. Rəngin niyə ağardı? Sənin rəngin niyə ağardı deyə bilərəm. Sənin yiyəlik, rəngin mənsubiyyət. Mənsubiyyət adlı qaldı. 3 çıxar. Nağanın bu yeri qızcıq haızı qorxutdu. Nağılın yeri nağılın yəyəlik hal yeri mənsubiyyətdir. Deməli 4 yəyəlik haldadır. 4-ü götürürəm. 2 4 olan cavabım hardadır? 2 4 tapmadıq ki. Şəklin arxasında 2 4 qoybi dəyə baxın. 2 4, hə, yedədir. Görmədim. 5 niyə deyil? Şəklin divarda asılmışdı. Sənin şəklin divarda asılmışdı deyə bilərəm. Şəklin mənsubiyyətdir. Mənsubiyyət də adlı haldır. Cavab E-dir. 46-ya baxaq. Uşaq ismi hansı cümlədə təsirlik aldadır? Uşağı dəcəldir. Onun uşağı dəcəldir deyə bilərəm. Demək mənsubiyyətli mənsubiyyət adlıq aldı. Bir çıxar. Uşağı axtarıram. Burada onun uşağı axtarıram deyə bilmirəm. Deməli təsirliktir. 2-ni götürürəm. Qoyazım ki, sonra tapmaq mərahat olsun. Uşağı çoxdur. Onun uşağı çoxdur. Bu mənsubiyyətdir. Bu çıxar. 4 də. Uşağı çağırırsan. Uşağı çağırırsan. Onun uşağı çağırırsan deyə bilmirəm. Deməli bu uşağı təsirlik haldadır. 4-ü də götürürəm. Uşağı böyüyür. Onun uşağı böyüyür deyə bilərəm. Mənsubiyyət də mənsubiyyət adlıq haldadır. 5-i də çıxardıram. Cavabım 2 4 2 4 olan cavabım da C-dədir. 47. Sonu samitlə bitən isimlərdə yiyəlik hal şəkilçisi hansı qrammatik şəkilçi ilə formaca oxşayır? Sona samitlə bitən isimdir. Tezvidə samitlə bitən isim yazım kitab. Bunun yiyəlik halda istədim kitabın. Deməli ın şəkilçisidir. ın şəkilçisi ikinci şəxsin tək nim mənsubiyyəti ilə ikinci şəxsin tək i n ünündür. In, ın, Ona görə cavab C-dir. 48. Altına xəçəkilmiş sözlərin ikisi adlıq haldadır. Vaqif sabah məni yola mə, mə, Vaqif sabah məni yola sal gedim. Şəxs əvəzliyi idi məni. Biz də deyirik ki, şəxs əvəzliyi heç vaxt mənsubiyyət qəbul eləmir. Demək onun qəbul elədiyi şəkilçi hal şəkilçisidir. Onda məli təsili yaldadı. Gedər məni sözü. Torpaq evdicimi. Evdən evdic yazım istəyirsiniz. Evdic leksik şəkilçisidir. Evdiyim im mənsubiyyətdir mənim evdicim. O biri təsili yaldadı. Demək evdicimi sözdə gedə təsili yaldadı. Ordadır dünyanın zövqü, ləzzəti. Dünyanın zövqü, dünyanın ləzzəti deyə bilərəm. Yəni onun zövqi, onun ləzzəti. Dünyanın yeyilik de, zövqü sözündə üm mənsubiyyətdir. Dünyanın ləzzəti i mənsubiyyətdir. Demək, zövqü ləzzəti sözü mənsubiyyətli adlıq aldı da. Ona görə deydi. Niyə bu sonuncu deyil? Sən də öz boynuna at bu minnəti, onun minnəti. Sən də boynundan at bu minnəti deyirdə. Yəni onun bu varsa qavağında o bu. Demək, bu i təhsilli haldadır. Gedərdi. 49-cu suala baxırıq. Nümunədə altına xətcəkilmiş sözlərin yalnız biri təhsilli haldadır. Bu, səhv etmirəmsə, bu 2017-nin qəbuluna düşüb. Nə xoşdur əllərin şirin avazı. Ellərin avazı. Ellərin yiyəlik avazı mənsubiyyət. Mənsubiyyət adlı xaldı. Gedər. Güldü ölkəmizin çiçəkliyi yazı. Ölkəmizin yazı. Ölkəmizin yəyli-yal yazı mənsubiyyət. Mənsubiyyət adlı xaldı bu da gələr. Şairin qələmi. Yenədə mənsubiyyətdir çünki şairin yəyli-yaldadır. Aşığın sazı. Aşığın sazı, sazlı sözü mənsubiyyətdir çünki qabağında yəyli-yal var. Mənsubiyyət də adlı xaldı gedər. Bülbülün mat qoyan dillər bizdədir. Hə, budur. Çünki onun bülbülün mat qoyan dillər bizdədir deyə bilmirəm. Qabağında yiyəlik artıra bilmirəm. Deməli bu təhsiliyyə aldadır. Cavabımız E. 50-ci sual. Nümunədə altında xəçəkilmiş isimlərin ikisi təhsiliyyə aldadır. Alda deyil. Bahar fəsli, baharın fəsli yiyəlikdir, təhsiliyyə alda deyil. Yaz ayları, yazın ayları elə bunlar da gər-müəyyən yəliyyə aldadır. Baharla, nə? Bahar sözü, bir də yaz ayları, yazın aylarıdır. Yazın yeyəlikdə ayların məsubiyyətidir. Məsubiyyət də adlıq haldır. Demək, yeyəlik və adlıq xalbu var burada. Baharla ayları sözü cavab adadır. Niyə bu deyil? Yoxsulu ərbabı şahı cədanı E, yəni onun yoxsulu, onun mərbəbi, onun şahı, cədanı tutmaz bir-birini aralı dağlar deyə bilmirəm. Burada yəni yoxsulu kimi sualına cavab verir də, təhsil yaldadı, ona görə bunlar çıxardı. 51. Mənim belələrindən, yəni yuxarılardan xəbərim yox idi. Həyatın bərkində boşunda bişməmişdim. Mən baxıram ki, mənə deyir ki, isimləri nə ad olduğu hallar. Söhbət ismindən gedir. Bu da qəbula düşən sualdır və çox düşən bu tipdə ya bu sualın özü Çox düşən sualdır. Bir də baxın, mənim açar sözüm ismdir. Burda bütün sözlər verilib. Mən bütün sözə yox, yalnız ismə baxacam. Mənim şəxs əvəzliyidir, çıxar. Belə əvəzlikdir, çıxar. Yuxarı zərfdir, çıxar. Xəbərim, mənim xəbərim. Hə, xəbər isimdir, immensubiyyətdir. Mənsubiyyət adlıq aldı. Götürürəm. Həyatın mərkəzində. Həyatın yiyəlik aldı. Bərkində sözü bərkində yiyəlik aldıdı amma həyat nə? Həyat isimdir, götürürəm. Bərk necə sifətdir, boş necə sifətdir, bişməmişdi, nətməmişdi feldir. Mənə isim lazımdır. Mənim bu cümlədə ismim, xəbərim sözüdür, bir də həyatın sözüdür. Xəbərim mənsubiyyət də adlıq aldı, həyatın sözü yiyəlik aldı, çünki özündən sonra mənsubiyyət gəlir. Ona görə cavab B-dir. Bir adlıq, bir yiyəlik. Çünki mənə isim lazımdı. 52-ci sualda həm imtahanın sualıdır və bu tipdə yenə də deyirəm düşür 51, 52 eyni tipdədir. Sənin burək səvasına xoşun gəlir. İsimlərin hansı halda olduğu. Sən əvəzlikdir çıxar, bu əvəzlikdir çıxar. Xoşun gəlir frazeoloji birləşmədir. Frazeoloji birləşmədə fel sayılır, bu da çıxar. Mənimcə mə iki də ismim var. Bir rək sözü, bir də havasından sözü. Rək havası rəksin havası. Rəksin yiyəlik haldadır havasından dandan çıxışlıq aldadır. Demək mənim bir yəlim, bir çıxışlığım var. Cavab B variantı.